Respublikamız çox zəngin flora və faunaya malikdir. Respublikamızın ərazisində müxtəlif mənşəli faydalı dərman bitkiləri vardır. Əsasən dağlıq ərazilərdə bu dərman bitkiləri daha çox yayılmışdır. Bu ərazilərdən Gədəbəy, Daşkəsən, eləcə də Laçın və Kəlbəcər rayonlarını vurğulamaq istəyirəm. Bu rayonlar bitki örtüyünə görə Respublikamızda ilk sıralarda gəlir. Mən istəyirəm ki, bu bitkilər haqqında qısa bir məlumat verim.